İngiltərə Heyvan və Bitki Sağlamlığı Agentliyi Antarktidadakı su itlərin quş qripinə tutulduğunu və öldüyünü açıqlayıb. Qurumun bugün dərc etdiyi hesabatda yüksək patogenli quş qripinin Antarktidanın cənubundakı Cənubi Georgia adasında su itlərin ölümünə səbəb olduğu bildirilib. Qurumun ilk məlum hadisələrin 2023-cü ilin oktyabrında qəhvəyi skua adlı quş növlərində meydana gəldiyini və xəstə quşlardan alınan nümunələr nəticəsində virusun Cənubi Amerikadan köçəri quşlardan keçdiyini təxmin etdikləri açıqlayıb. Quş virusologiyası qrupunun alimi Marco Falcheri bildirib ki, 3 həftəlik araşdırmadan sonra bölgədəki demək olar ki, bütün su itilərdə quş qripi əlamətləri müşahidə olunub. Təxminən 20 su iti ölüb. Bildirilib ki, əlamətlər arasında öskürək, askırma, gözdən və burundan axıntı, başın yavaş yelənməsi və titrəmə var. Qeyd edilib ki, quş qripi sub-Antarktida bölgəsində yayılmağa davam edərsə, o, kövrək ekosistemi əhəmiyyətli dərəcədə təhdid edə bilər. Bununla belə, mövcud məlumatlar virusun geniş yayılmış adaptasiyasının olmadığını deməyə əsas verir.